Ukrayna ərazisi artıq neçənci gündür ki, intensiv hava hücumlarına məruz qalır. Son hücumlar daha şiddətli olub. Kiyev hərbi administrasiyası bildirir ki, vurulan raketlərin qalıqları paytaxtın bir neçə yerinə düşüb. Paytaxt meri Vitali Kliçkonun məlumatına görə, paytaxta hücumda azı bir nəfər həlak olub, 20-dən çox şəxs xəsarət alıb. Kiyevin Lukyanovskaya metro stansiyası partlayış gücündən zədələnib. İnsanlar dağıntılar altında qalıb. Burada azı 7 nəfər xəsarət alıb. Paytaxtın Şevçenko rayonunda isə raket qalıqları yaşayış binaları və ambarları zədələyib. Dağıntılar altından hələ ki 4 nəfəri çıxarmaq mümkün olub. Axtarış xilas etmə işləri davam etdirilir. Odessa'da da partlayış səsləri eşidilib. Çox mərtəbəli binalarda yanğınlar baş verib. Nəticədə 2 nəfər ölüb, xeyli sayda insan yaralanıb. Xarkovda isə raket hücumu nəticəsində 1 nəfər həlak olub, 8 nəfər xəsarət alıb. Mülki infrastruktur obyektləri, o cümlədən tibb müəssisəsi və ambarlar zədələnib. Lvova da dron və raket zərbələri endirilib. Mərmilər yaşayış binalarının üzərinə düşüb. Nəticədə azı bir nəfər ölüb, 3 nəfər yaralanıb. Dnepr şəhərində isə raket hücumu nəticəsində ticarət mərkəzində yanğın baş verib. Burada da ölən və yaralananlar var. Onların sayı dəqiqləşdirilir. Ukrayna vykonuye vsi zobovyazaniya. Ukrayna prezidenti Volodimir Zelenski ölkəyə intensiv hava hücumlarını şərh edib. Doğum evi, təhsil müəssisələri, ticarət mərkəzi, çox mərtəbəli binalar və fərdi evlər, ticarət anbarı avtodayanacaq. Kiyev, Lvov, Odessa, Dnepr, Xarkov, Zaporojye və digər şəhərlərimiz. Bugün Rusiya arsenalında olan hər şeylə bizi vurub. Kinjallar, S-300, qanadlı raketlər, pilotsuz uçuş aparatları, strateji bombardımancı təyyarələr X-101, X-505 raketlərini buraxıb, deyə Ukrayna lideri Telegram kanalında yazıb. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər.